Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala şefil enbiyai vel mursalin. Vel aqibatu lil muttaqin. Vel udvana illa zalimin. Rabbi şrahli sadri ve yessirli emri. Vehlul ugdeten min lisani yafkahu qavle emma ba'd. Möhterem müsəlmanlar. İlk öncə siz salamlayıram. Assalamu aleykum ve rahmetullahi ve berekatuhu. Amma sonra... Qardaş sual verir ki, bəs? Assalamu aleykum, rahmetullah, barakatuh. Allah elinizə bərəkət versin. Bir nəfər soruşur ki, xristiyan və yahudilərin kəsdikləri ətlər müsəlmanlara halaldır, halal deyil. Belə bir sual verir qardaş ki, yahudi və nəsranilərin kəsdikləri heyvanlar, onlar müsəlmanlara halaldır, ya halaldır. Ümumiyyətlə, hər kəsən bilməlidir ki, birincisi, ümumən Allah subhanətə Allah əhli kitabın yeməklərini və ya kəsdiklərini bizə halal etmişdir. Həmçinin bizimkiləri də onlara halal etmişdir. Allah subhanətə Allah Əl-Məidə surəsi 5-ci ayədə buyurur ki: Əl-yevmə uhilla lakumut tayyibatu və ta'amul ladina utul kitaba hillul lakum və ta'amukum hillul lahum. Əl-ayə. Bu gün sizə pak olan şeylər halal edildi və həmçinin, yəni kitab verilmişlərin yeməkləri sizə halal edildi və həmçinin onların yeməkləri sizə və sizin də yeməkləriniz onlara halal edildi. Əl-Məidə surəsi, yenə də deyirəm, 5-ci ayə. Və bu məsələdə ümumiyyətlə, yəni yahudi və nəsranilərin kəsdiyi heyvanların ətlərinin halal olması üçün iki dənə şərt vardır. Yəni, iki şərtin olması lazımdır o heyvanda. Birincisi, kəsilən heyvan şəriyyətin əhkamlarına uyğun olaraq kəsilsin. Yəni, İslam şəriyyətinin əhkamına uyğun olaraq kəsilsin. Bu da, deməli, xulqumun kəsilməsi, yəni boğazının, belə deyək, kəsilməsi və qanının axıdılmasıdır. Ki, bu bəllidir, məlumdur. Nə cür nə ki, müsəlmanlar qurbanlarını, ümumiyyətlə heyvanlarını belə deyə kəsirlər. Yəni, əgər başqa üsullarla, misal üçün tokla, nə bilim, hansısa bir cihazla, nə bilim, başqa, yəni şəriyyətin icazə vermədiyi üslubla kəsilmiş olarsa və ya öldürülmüş olarsa, o cür heyvanların ətləri halal deyildir. Yəni, yahudi və nəsranilərin kəsdikləri heyvanların ətlərinin halal olması üçün birinci şərt odur ki, heyvanlar boğazlansın, yəni boğazları kəsilsin. Yəni, şəriyyətin, İslam şəriyyətinin icazə verdiyi, əmr etdiyi üslubda o heyvan kəsilsin. İkinci şərt, kəsilərkən Allahdan qeyrisinin adına kəsilməsin. Əgər bilinərsə ki, filan heyvan Allahdan qeyrisinin adına kəsirib, istəyir onu yahudi və ya nəsrani kəssin, O ətdən yemək olmaz və o ət halal deyildir. Əgər halı məchuldursa, gizlidirsə, bilinmirsə ki, Allahın adına kəsilib ya Allahdan qeyrisinin adına kəsilib, o zaman ümumi qayda belədir ki, nə cür nə ki, müsəlmanların kəsdiyi heyvanların ətləri halal olur, yəni bəsmələ deyilir və yeyilir. Həmçinin əhli kitabın da
kəsdiyi heyvanlardan hansının ki Allahın ya qeyrisinin adına kəsildiyi bilinmirsə, o zaman bəsmələ, yəni bismillah deyilir və yeyilir. Bu məsələdə də problem yoxdur. Yəni bu iki şərt mühümdür. Birinci şərt, şəriətin icazə verdiyi üslubda kəsilmiş olsun, qeyri cür kəsilərsə və ya ölərsə o halal deyildir. İkinci də Allahın adı zikr edilmiş olsun və ya Allahdan qeyrisinin adına zikr edilmiş olmasın. Əgər bilinərsə ki, misal üçün, filan heyvan Məsih İsa'nın adına və ya hansısa deməli Yahudi və Nəsranilərin böyük belə deyə, şəxsiyyətlərinin adına kəsilibsə, bilinərsə bunun halı, o ət halal deyildir, o ət haramdır. Bax, yəni bir heyvanın Yahudi və Nəsranilərin kəsdikləri ətlərin halal olması üçün bu iki şərtin olması lazımdır. Və ayədə keçən, çünki ayədə kəsilən heyvanlar qəsd olunmur, lakin təfsirdə gəlir. Təfsirdə gəlir ki, burada deməli, təam kəlməsindən ayədə məqsəd nədir? Zəbəyi həhum. Necə ki, məsələn, İbni Kəsir, bir dənə İbni Kəsirdən misal olaraq gətirəcəyəm ki, bilinsin. İbni Kəsir deyir ki, bu xüsusda Sümmə zəkərə hukmə zəbəyihi əhlil kitəbəyin minəl yəhud və nəsara fəqalə və təamun ləzinə utul kitəbə hillul ləkum. Deməli, İbni Kəsir demişdir ki, sonra iki kitab əhlinin, Yahudilərdən və Nəsranilərdən olan iki kitab əhlinin kəsdikləri heyvanların hökmü qeyd edilir və Uca Allah deyir ki, bəs kitab verilmişlərin yeməkləri sizə halal edildi. Və sonra İbni Kəsir, rahimahullah, sözünə davam edərək deyir ki, Qalə İbn Abbas və Əbu Umamə və Mücahid və Seyyid İbni Cübeyr və İkrimə və Ata və Ləhəsən və Məkhul və İbrahim Ənnəxəyi və Suddi və Müqatil İbn Həyyən, yəni Zəbəi Həhum. Bundan sonra İbni Kəsir rahimahullah sözünə davam edərək deyir ki, bu rəyi ki, Uca Allahın ayəsi ki, yəni kitab verilmişlərin yeməkləri sizə halal edildi. Ayənin bu hissəsini İbn Abbas, Əbu Umamə, Mücahid, Seyyid İbni Cübeyr, İkrimə, Ata İbn Əbi Rəbah, Əl-Həsən, yəni Həsanul Basri, Məkhul, İbrahim Ənnəxayi, Əs-Süddi, Muqatil İbni Həyyan, bunlar demişlər ki, təamları, yəni kəsdikləri heyvanları, yəni kəsdikləri heyvanları və bundan sonra İbni Kəsir sözünə davam edərək deyir ki, və həzə əmrun mücməun aleyhi beynəl uləmə. Bu, elə bir məsələdir, elə bir işdir ki, bunun üzərində alimlər arasında icma vardır. Alimlər arasında icma vardır ki, ənnə zəbəihəhum həlalun lil muslimin. Onların kəsdikləri heyvanlar müsəlmanlar üçün halaldır. Müsəlmanlar üçün halaldır. Üçüncü cild 35-ci səhifədə İbni Kəsir təfsirində, yəni Əl-Məidə surəsi həmin 5-ci ayənin təfsirində bunları demişdir. Və xülasə olaraq yenə də təkrar edirəm ki,
Yahudi və Nəsranilərin heyvanlar, kəsli heyvanların halal olması üçün iki şərtin olması lazım. Birincisi, kəsilən heyvanın İslam şəriyyətinə uyğun olaraq kəsilsin, ikinci isə Allahdan qeyrisinin adına kəsilməsin. Əgər belə bir hal varsa, bu iki şərtə uyğun olmayan heyvanların ətləri halal deyildir. Müxtəsər bu qədər, Allah bilir və sonda Uca Rəbbimiz Allaha həmd-i sana edirən Peyğəmbərimiz Muhammed sallallahu aleyhi ve selləmə, onun əhli beytinə, bütün sahabələrinə və gözəl biçimdə onların yoluna tabi olanların üzərinə Allahın salavatı və salamı olsun. Əs-salamu aleykum və rəhmətullahi və bərəkətuhu.